Baxır ki, gəldik çatdıq Qaç kəndinin yaxın ərazisindəyəm hal-hazırda. Uzun bir yol, səhər saat 8-də Sabunçu kəndindən çıxamam. Bir saat 4-də işləyim. Su sərindir mi? Hal-hazırda Qaz kəndindəyik. Rüstəm dayıdır, bizə müsahibə verəcək inşallah. Sən bizim adamsan, sən tanımaya olmaq. Qədən durur mu? Durur, ha. Salamat mı? Salamat, ha. Özümə atabeyim. Ha, ha. Olsun, yaxşı. İkinci günə, ikinci günə bırakın, üçün üçün uşaqla götürür. Bu kimin de? Bu doktor, mənə bırakın yoksa. Ha. Yük böyle olacak. Adın nədir sən? Abdurrahman. Abdurrahman. Sənin adın nədir? Sara, çok güzel. Neçə yaşın var sen? 7. Senin? 5. Maşallah. 7. Daha bu evin neçə yaşı olar təxmini? 1946-cı ildə mi Bala da boyunu çiğniyor. Her yer kulağı, her yeri. Ha. Abla biraz hindirden çektim. Kendin tarihi çok kadimdi. Bunu dəqiq bilən adam yoxdur, həqiqətə qalsa. Bu bizim kəndimiz, məsələn, dağ kəndidir. Bizim bu saat harasa 80-ə yaxın yaşımız var. Amma gözümüzü açanda, bu kəndi biz belə deyildi. İndi kənd əvvəllə abadlaşıbdır, o vaxtda tikintilər belə deyildi.
dövre göre de dikinti de değişip, cemaat da insanlar da değişip. Ama söz ondadır ki bu dağ kendidir. Burada ekim biçilimi yoktu, olmuyordu. Burada ancak maldarlıkla meşgul oldu. Maldarlıkla meşgul oldu. Bu cemaatın güzelanı ne bizim uşaklığımızdan büyüdüğümüz biz 41-45'in maharbenin uşaklarıyız. Çok çetin, heddinden artık çetin dolanan bir kent oldu bura. Hakikaten burada hiçbir ekonomik sahası olmadığına göre merkezden uzak uşaklar, çok kent cemaatinin uşakları çok eziyet çekilir. Buradaki maharbeye giden, maharbeye gidip, maharbede kalan ları işlemeye gidipler arana. Aparırlar atasına, anasına. Tarafı aşağı. Aşağı Aranlı onasını işletmeye aparırlar kalkol dövründe. Burada uşaklar çok eziyet çekiyorlar, acından ölen uşaklardı. Burada hatta olupdu. Şimdi bizim eşittiğimize göre buradaki mesela bu kent demişe kaynar hayat olan bir kenttir. Buradan cemaat aşağı şehre köçen de var, başka yerlere köçenler de var. Burada herhalde 80-85 ev olupdu. Tesarifat olur vaktiyle. Burada şimdi Abusat'ın özünde de 66. ilden bizi köçürübler aşağıya. 79'dan değil mi? 66 ilden bizi köçürmeye başlayıyorlar aşağı kentlere. Buradan 4-5 kenti birleştirip bir kentte dağlardaki dağlı kentler. Kral Arayı'nın köhne Ali Bayramlı. Meskulaşırlar. Ali Bayram adlanır. Kavalları Ali Bayramlı, şimdi o dağlı adlanır. Değiştirir. Orada 4-5 kentin cemaatı cemleşip bir demeli büyük bir kent emele gelipti. Qats kəndinin də sözünün mənası nədən nədir yəni ki Qats kəndi tala kimi tala Qats özü əslində bir tala var mı tala kimi ha. Tala tala deyilə bir aç, dağ ətəyində bir tala da açıqlıq kimi bir tala kimi məna verir Qats tarixi nə qədər vaxta dayanır bu kəndin imenli bu Qats kəndinin tarixi nə qədər neçə tarix olar yəni ki tarifi. İndi köhne insanların dediklerine göre 700. kent evveler burada olmuyordu. Kent aşağıda oldu. Aşağıda oldu, o derede. Sonradan çay büyüdükçe, aşılanma gittikçe burada eroziye uğrayıp burada çaylak haberi gelip kent başlayıp yukarı çıkmaya. O her halde bu kendin esnine bakanda bir 350 haradasa 350-400 ile yakın yaşı var. Fikirleşen de biz. Böyle fikirleşen de böyle emel gelir. Çünkü kabaktaki biz aksakallardan burada soruşan da bunlar Şeyh Şamil'in saldatlarını görürler. Şeyh Şamil'in de siz bildiğiniz gibi Şeyh Şamil de 1750'ci illerde olan şeylerdi. O vakti Ruslar Rus koşunları, Çar Rusya'sından koşunları var. Ben Şamil'in destesine karşı vuruşmaya buradan yol açırlar. Gelip burada hatta topları kurublar. Bu bayağı sizin maşın dayanan yeri var. Hemen yerde hemen yerde topların ağlarını diyebilir yukarı dağlar taraf çevirip orada saldat dayanırdı. Çar Rusya'sından. Bunlar da hesap alanda harlasa 1700. iler tesadüf oldu. Kendin mesela için baskın her ansa bir. O vaxtlar mesela Əzgilli kendini tapmayıblar, baskın eləməsiyiblər. Bəzi cımcımaq kendi yandırılıb bir neçə dəfə. Bu kendi elə bir baskın olunubdur mu o vaxtlarda? Da, həmişə. Olur. Oradan gəlirdilər, baskınlara gəlirdilər. Bu baskını eləyənlər, həqiqin ki, mən elə başlaşıram ki, bu Şamilin saldatları olurlar. Onlar Ərzaq dalınca gəlirlər, dağlarda yaşayan. Ərzaqa görə başqa Ərzaqın dalınca gəliblər, cəmaat qorxub qaçıblar deyib, bu qədərlər gəlirlər. Bu qədər Allah. Bu qədər adana bunları. İndi burada gəlib bu cəmaat biri ya bəzi bacaranı uşaqları da götürüb qaçıblar o dərələrə. Bu dərələr yuxarı. Burada qalan yer o cəmaata ziyan vurmuyor. Cəmaata onlar xətər toxundurmayıb. Burada deyir bəzən deyir onu növlə tuzla karıştırıp koyurlar ardaklara. Yağı, döşabı, ne varsa eline keçeni aparırlar. Kalan da değil birbirine karıştırıp koyurlar. Böyle bir, burada bir 150 yaşlı, 130 yaşlı bir kadın vardı. Bizim uşaklığımızı gördüğümüzde o yaşamıştı. O danışırdı o sohbeti.
Ona da der yəqin ki, o nənələri danışıb. Ha, yəqin. İndi o basqınlar bu formada olubdur. Yoxsa aşağıdan gəlib bizə basqın eləyən adam olmayıbdır. Sizin yaşayış tərziniz bu kənddə necədir hal-hazırda? Yolunuz, gəlişiniz, gedişiniz, şəhərlə əlaqələriniz? Olsun, çox şükürlər olsun ki, bu saatin dövrünə baxanda yaşayışımız pis deyil. Yaşayış yaxşıdır. Acaba yol gedib gəlmək çətindir bizim. Gediş-gəliş. İşığımız yox. Burada cavanlar yox. Cavanlar burada dayanmırlar. Cavanlar burada dayanmır. Bura gəlir məsələn yaşlı adamlar. Ata baba yurdudur da ona görə o da yəqin ki. Ata baba yurdu deyə tərcümə olmur da. Əslində bu tərcəsi yerdə deyil. Çox gözəl yerdi. Bəli. Çox səfalı, çox gözəl. Mədəni, təmiz havalı yerdir. Bura ancaq lazımdır bizə gedənə yol. Yol izi özünü gördünüz də. Gördüm dayı, gördüm. İşıq. Bizdən 1 kilometr yarım aşağıda işıq yanar. Qarqay kəndində. Çox sağ olsun hökumətimiz. Var olsun İlham Əliyev, Mehriban Əliyeva. Bizim dövlətimizin qanunlarına biz həmişə razıyıq. Çox gözəl qanunları var. Çox gözəl dövləti idarə eləmək siyasəti var. 1 kilometr yarım aşağıda kənddə işıq yanır. Televizorda işləyir, xalidəlikdə işləyir. Maşın da gəlib onların məhəlləsinə gəlib xidmət edir cəmaata. Amma 1 kilometr yarım aradakı məsafə qalıbdı, yetim sayığı boyunu bükür. Qaranlıq qalıb bu. Biz istərdik ki, gələcəkdə biz özümüz də görməsək bunu. Heç olmazsa gələcək adamların nəyinə bu bir... Gələcək nəsil. Ha, gələcək nəsil, yenə buranı tərgiməyəcəklər heç kəs. Bura gələcəklər, gələcək. Şərait olsa gələcək. Əlbəttə, ata-baba yurdudur, bura gəlinməlidir. Hər halda bizim nəvələrimizə, bizim qaraşlarımıza, bizim atıbı böyük... Aleyküm salam, bizə istəyək. Gəlin də, gəlin oturun sizdə. Onlara qismət olsun, bir yol çəkilsə, işıq çəkilsə, maşının marşrutunu bura kimi o... Haradasa indi gəzən maşın var, cəmaatı daşıyan. O marşruta bura kimi getirilsə, bizim üçün çox xoş olardı. Həm də Allaha da xoş gedərdi bu. İnşallah dayı, inşallah olar, inşallah. Allah razı olsun dayı müsahibə üçün, çox sağ olun. Allah sizə uzun ömür versin. İnşallah hər şey çox gözəl olar, istədiyiniz kimi olar. Siz də sağ olun. Gəlib heç olmasa, belə bir informasiyonla, belə bir şey eləmək bizim üçün. Kənd insanları ilə gözəl bir müsahibə apardıq. Bu müsahibədən sonra artıq kəndin içində gəzinti eləyirəm. Burada gözəl qədim evləri çəkəcəm və təqdim eləyəcəm. Qədim evlər, yenə qədim evlər. Bu kənd çox qədim olduğundan və maşın yol gəliş, gediş çətin olduğuna görə burada yeni tikililər eləyə bilmir ki, kənd cəmaatı. Ona görə də hamısı tarixi qədim olan evlərdir, gördüyünüz kimi. Maşınlar da yalnızca böyük maşınlar gələ bilir kəndə, balaca maşınlar gələ bilmir. Yol izi hər dəfəsində çay, su yuyub aparır. Gördüyünüz kimi kənd cəmaatının, yəni bu evləri bərpa eləməyə bir elə də imkanları olmadığı üçün evlər hamısı uçub gedir. Köhnə evlərdir. Baxımsızlıqdan uçur. Gördüyünüz kimi bu kənd aşağı zonaya dağlı, hansı ki köhnə Sulagil kəndinə köçürülübdür. Buradan qalan qalıq, yəni bu evlərdən qalan qalıq budur.
insanlar kendi tərk eləmirlər. Çünki kənd qədim kənddir. Ata-baba yurdlarıdır deyə atıb gedə bilmirlər. Salam aleykum. Necəsiz xala? Yaxşı olasın. Xoş gününüz olsun. Necədir xala, dolanışınız necədir? Elə də, necə deyək? Siz çoxdandır burada yaşayırsınız? Çoxdan, ha. Hər il gəlirik də. Ha, neçə aylıq gəlirsiniz bura? İndi mayda, apreldə gəlirik, noyabrda gedirik. Ha, bildim, bildim xala. Yol iz çətindir, düzdür mü? Yol izdə çətindir, də çətin. Bizdə elə də qoca adamlar elə yaşayırıq da. Nə qayıraq, mal qara ilə gəlirik bura. Otururuz. Yaxşı olar inşallah. İyi, sağ olun xala, Allah razı olsun. Sağ olun. Deməli, belə bir qərara gəldim ki, yəni daha doğrusu ümumi nəticəyə gəldim ki, kənddə insanların, bu 7 kənddə deyək ki, insanların ən çox şikayət etdiyi bir mövzu kənddə yolun olmamasıdır. Kənddə yolun olmamasına ən çox şikayət olunur. Yəni, ata-baba yurdlarıdır, tərk edib getmək istəmirlər kəndi. Buna görə də bir düzgün yolun çəkilməyini istəyirlər. İnşallah ki, bu videolarımız, çəkdiyim videolar buna səbəb olar, yolun çəkilməsinə. Görürsünüz, evlər dağılıb hamısı. Çox az ev var ki, sağlam vəziyyətdə olsun. Hər tərəfdə yalnızca görə bildiyim mənzərə uçub tökülən dağılan evlərdir. Bəlkə də bir zamanlar, yəni bu gördüyünüz dağılan evlərdə böyük bir ailələr yaşayıbdır. Amma indi yoxdur. Biraz da irəli gedək. İrəli gedək görək nə tapırıq. Burada muqaliyyə yax biraz. Kəndi kolkos basıbdır, hamısı baxımsızlıqdan irəli gəlir, bir ev daha burada var. Biraz da qabağa gedim. Bu kənddə çox qala bilməyəcəm, çünki növbəti çəkilişim olmalıdır köhnə suvagildə. Ona görə çox qala bilməyəcəm kənddə. Vaxtında yola düşməliyik. Burada aynı evlər yoxdur məncə. Burada aynı gözəl mənzərələr var. Taxtadan evlər, sarı palçıqdan hazırlanan evlərdir hamısı. Belə əziz dostlar, Qaz kəndində də ki, çəkilişimizi elədik. Maraqlı bir məqam odur ki, çox istəyərdim, həqiqətən də istəyərdim ki, bu kənddə yaşayan insanlara yardım əlimi uzadım, nəsə bir köməklik eləyim. Amma mənim əlimdən gələn yalnızca buradakı vəziyyəti çəkib göstərməkdir. Çəkib nümayiş eləməkdir ki, mənim əlimdən yalnız bu gələ bilər. Çünki burada hər hansısa bir vəsait mən ayıra bilmərəm və yaxud da başqa bir şey. Kəndin vəziyyəti çox pisdir. Aşağı köçürüldüyü üçün kənd
baxımsız vəziyyətdədir. Görək inşallah bu video vəsilə olar bəzi şeylərə, bəlkə də inşallah ki də olar. Görək də hal-hazırda qayıdıram geri və çəkilişimi davam elətdirəcəm Köhnə Suvagil kəndində. Köhnə Suvagil kəndindəki vəziyyətdən maraqlanmaq istəyirəm. Düzü Köhnə Suvagildə yaşayışın az olduğunu eşitmişəm. 2-3 ailə var ki, hal-hazırda orada yaşayır və qışda heç orada yaşayış olmur. Görə də yenə də gedəsiyik. Köhnə Suvagilində 2 hissəsi var. Bir ətək, dağın ətəyində olan hissə, bir də həqiqətəndən lap yuxarıda olan Köhnə Suvagil var. İkisinə də gedəcəm. Yaddaşla əlaqəli telefonda, fotoaparatda, yəni yaddaşla əlaqəli bəzi problemlərə görə keyfiyyət aşağı salıram. Ondan ötəri üzrlü sayın, bəzi kadrlarda keyfiyyət olmaya bilər. Bunda da 12 saatdir, 14 saatdir ki, mən artıq buralardayam. Söyle, mən düşürəm bucaq aşağıya, getməliyəm. Sağ olun, Allah'a amanat olun. Sağ olun. Sağ olun. Çay içir. Sağ olun, Allah razı olsun. Suvagilə getməliyik. Sağ olun. İnşallah biz də gələrsən. İnşallah, inşallah. Orxan. Orxan, bəli. Sağ olun, Allah razı olsun. Sağ olun. Sağ olun, sağ olun. Sağ olun. Mənim hər hansısa söz deməyimə məncə ehtiyac yoxdur. Hər biriniz kənd insanlarının nə dərəcədə xoş, mülayim, insan dolu biriləri olduğunu özünüz şahid oldunuz. Nə bilim, heç bir yerdə rastlaşa bilməyəcəyim, görə bilməyəcəyim şeylərlə rastlaşıram. Çünki İnsanlar o qədər həyat doludurlar. Yaşlı nəsli insanlar vəbşitə həyat doludurlar. Bunu görəndə mənə də xoş təsir eləyir ki, mənim rayonumda belə gözəl, belə ürəkli insanlar var. Məni tanımadan, bilmədən, hansı qapıya getsəm, gəl bir çayımızı iç, qonağımız ol deyən insanlar var. Bu hər deyən yerdə yoxdur bunlar. Başqa rayonlarda siz bunu tapmazsınız. Allaha and olsun ki, deyirəm, insana elə bir dənə sifətdə baxırlar ki, söz soruşmağına peşman olursan. Amma özünüz hər şeyin şahidi olursunuz ki, hər qapıda gəl çay iç, qonağım ol deyən insanlarla rastlaşıram. Belə qardaşlar, gözəl insanlar. Beləliklə, biz getməliyik Köhnə Suvagilə. Çəkilişimi, Qaz kəndinin çəkilişini burada saxlayıram və Uralla Dalşı Köhnə Suvagilə yola düşürük. Hələlik, sağ olun.